Azərbaycan bu ilin 6 ay ərzində çox böyük nailiyyətlər əldə edib. Ölkəmiz öz müstəqilliyini qorumaqda da uğurlu iş qurub. Prezidentin köməkçisi Şahmar Mövsümov, Prezident İlham Əliyevin sədirliyi ilə keçirilən bu ilin 6 ayının yekunlarına dair müşavirəni şərh edərkən belə deyib. Cənab Prezident öz giriş nitqində ilk olaraq xüsusilə xarici siyasət barəsində çox ətraflı məlumatlarla bölüşdü. O məlumatlara dinlədikdə biz görürük ki, Azərbaycan ilk 6 ay ərzində xarici siyasət müstəvisində çox böyük nailiyyətlər əldə edibdir. Və Azərbaycan öz müstəqilliyini, öz suverenliyini qorumaqda, belə deyək ki, bütün digər qonşu ölkələrə nisbətdə də mən hesab edirəm ki, daha böyük nailiyyətlər əldə edib. Bunun xüsusilə qeyd edilməsi məhz onu göstərir ki, Azərbaycan öz xarici siyasəti ilə və bu xarici siyasət haqqında Cənab Prezident çox belə bir ifadə işlətdi ki, biz heç kəsin işlərinə qarışmırıq, amma eyni zamanda da heç kəsi bizim işlərimizə qarışmağa imkan vermirik. Və bu, mən hesab edirəm ki, ən özəl, ən mühüm bir kriteridir, mühüm bir başlanğıc addımdır ki, Azərbaycan özünün inkişafını müstəqil olaraq təmin edə bilsin. Yəni, Cənab Prezidentin məharətli xarici siyasətinin nəticəsində Azərbaycan özünün müstəqil inkişaf imkanlarını yaradıbdır.